بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين. Əli bayramlı qardaşların tələbinə görə onlara ürəkdən keçən bir neçə tövsiyə eləmək istəyirəm. İlk öncə qardaşlara, ümumən bütün müsəlman qardaşlara və xüsusən də Əli bayramlı olan qardaşlara təqvanı tövsiyə eləyirəm. Çünki təqva Allah Əzzə və Cəllənin bütün peyğəmbərlərə və bütün ümmətlərə əmr etdiyi və tövsiyə etdiyi məsələlərdən biridir. Allah Teala Qur'an-ı Kerimdə buyurur: وَلَقَدْ وَصَّيْنَا الَّذ۪ينَ اُوتُوا الْكِتَابَ مِنْ قَبْلِكُمْ وَاِيَّاكُمْ اَنِ اتَّقُوا اللّٰهِ Allah Azza ve Celle sizlərə və sizdən öncəki əhli kitabdan olanlara Allah'tan qorxmağı tövsiyə etdi. Nisa surəsi 131-ci ayə. Təqva bütün xeyrin qardaşları başıdır. Bütün xeyrin başıdır. Allah Azza ve Celle'nin tövsiyəsi təqvanın nə qədər əhəmiyyətli və önəmli olduğunu ümmətə bildirməkdədir. Və Allah Teala'nın bu ayədə zikr etdiyi hədəf və yaxud da zikr etdiyi bu ümmətə və bu ümmətdən öncəki olan kitab əhlinə bu tövsiyəsi onu göstərir ki, ümmətin ən çox maraqlanması və yaxud da ehtimam göstərməsi lazım olan məsələlərdən biri təqvadır. Allahdan qorxmaq. Allahdan ona yaraşar şəkildə qorxmaq. Allah Teala qullarından, bəndələrindən istədiyi şəkildə, tələb etdiyi şəkildə qorxmaq. Allah Teala Qur'an-ı Kerimdə həmçinin Al-İmran surəsinin 102-ci ayəsində buyurur: Ya eyyuhallazina amanu ittaqullaha haqqa tuqatihi və la tamutunna illa və entum muslimun. Ey iman gətirənlər, Allahdan ona yaraşar şəkildə qorxun və müsəlman olaraq can verin. Müsəlman olaraq can verin. Bir insan sadəcə dili ilə mən Allahdan qorxuram iddia etməsi doğru olmaz. Gərək insanın gerçəkdən Allahdan qorxub qorxmaması şəriətə görə olsun. Abdullah ibn Məsud radiyallahu anhu bu ayənin təfsirində deyir ki, həqiqi Allahdan qorxmaq ən yuta'a fələ yu'sa. Allaha itaat etmək və Allaha asi olmamaqdır. Və yuzkara fələ yunsa. Allahı zikr etmək, Allahı xatırlamaq, Allahı yad etmək və onu unutmamaqdır. Və ən yuşkara fələ yukfar. Və Allaha şükür etmək, Allaha təşəkkür etmək, Allaha qarşı səmimi olmaq və naşükür və nankör olmamaq. Təqvanın həqiqi mənası budur. İtaətdə davamlı olmaq, asiliklərdən qaçmaq, Allahı daimə darda və rahatlıqda Allahı yad etmək, xatırlamaq, varlı halında, kasıb halında, güclü halında, zəif halında, nə olursa olsun, tək olanda və cəmaatın içində olanda, harda olursan ol, Allahı unutma. Allahı unutma və onu daima xatırla. Və Rəbbindən olan hər şeyə şükür etməyə çalış. Nankör olma ginən, nankör olma. Həsənul Basri rəhməhullah deyir ki, Əl-muttəqun ittəqu mə harramallahu aleyhim və əddu məftəradallahu aleyhim. Əsl təqva əhli onlardır ki, Allahın haram etdiyi şeylərdən çəkinirlər, çəkindilər və Allahın əmr etdiyi, fərz etdiyi, vacib etdiyi şeylərdən möhkəm yapışdılar. Əsl təqvanın əsas əlamətləri budur. Ali radiyallahu, Ali ibn Əbi Talib radiyallahu deyir ki, Ət-təqva hiyəl xavfu minəl cəlil. Gerçək təqva, həqiqi təqva, Allahu Azza ve Celle'den qorxmaqdır. Vel amelu bit tenzil. Allahın nazil etdiyi kitaba görə əməl etməkdir. Kitabda şəriətdə necə gəlibsə, əməlləri o şəkildə əda etməkdir. Vel qanaatu bil qalil vel isti'dada li yawmir rahil. Və Allahın verdiyi az da olsa onunla qənaətlənmək, nankör və naşükürlük etməmək. Az da az, çox da çox. Rabbin sənə nəyi veribsə onunla qani ol və həmd elə və ölüm üçün hazırlaşmaq. Dörd əlamət. Əli radiyallahu təqvanı belə vəsif eləyir ki, Allahdan qorxmaq, şəriətə görə, kitaba, sünnəyə görə əməl etmək
Allahın verdiyi hər şeydə qənaətli olmaq və ölüm günü üçün hazırlanmaq, qəbir aləmi üçün, axirət günü üçün hazırlanmaq, salih əməlləri çoxaltmaq. Ömər ibn Əbdülaziz rəhməhullah deyir ki, leysə təqva, təqva sadəcə gecələri qiyamun leylə qalxıb, gündüzləri oruç tutmaqdan ibarət deyil sadəcə. Lakin həqiqi təqva Allahın haram etdiklərindən çəkinmək və Allahın əmr etdiyi şeyləri yerinə yetirməkdən ibarətdir. Həqiqətən, qardaşlar, bəzi ilm əhli deyir ki, təqvanın, Allah qorxusunun əsli odur ki, bir qul Allahdan necə qorxmaq lazımdır, hansı şeylərdən çəkinmək lazımdır, hansı şeyləri etmək lazımdır, onu öyrənməsinə can atmasıdır. Təqvanın əsli budur və sonra ona görə davranması. Qadağan şeydən çəkinməsi və əmr olunan şeyi yerinə yetirməsi. Təqvanın əsli budur. Həmçinin, əziz qardaşlar, təqva bütün peyğəmbərlərin, ümmətlərinə etdiyi tövsiyələrdən biridir. Qısa deyəcəm, özünüz inşallah təfsilatına baxarsınız. Baxın, Əş-Şüara surəsinin 106-cı ayəsinə, 124-cü ayəsinə, 142-ci ayəsinə, 161 və 177-ci ayəsinə, həmçinin Ənkəbut surəsinin 16-cı ayəsinə. Orada görəcəksiniz ki, gerçəkdən peyğəmbərlər də ümmətlərinə təqvanı tövsiyə ediblər. Allahdan gerçək şəkildə, qardaşlar, qorxmaq, Allahdan ona yaraşar şəkildə qorxmağa can atmaq, insanın həyatda olan izdirablarının, sıxıntılarının, kədərlərinin, qəmlərinin getməsinə səbəb olur. Və insanın dünyada olan işlərinin çoxu asanlaşır. Allah Teala Quran-ı Kerimdə buyurur: "Vəmən yəttəqilləhə yəcəal ləhu məxrəcə." At-Talaq surəsi 2-ci ayə. Kim Allahdan qorxarsa, Allah ona çıxış yolu göstərər. Yəni bütün izdirablardan və sıxıntılardan çıxış yolu göstərər. Və həmçinin Talaq surəsinin 4-cü ayəsində Allah Teala buyurur: "Vəmən yəttəqilləhə yəcəal ləhu min əmrihi yusra." Kim Allahdan qorxarsa, Allah onun işlərini asanlaşdırar. İkinci tövsiyəm, qardaşlar, çalışın, faydalı elm almağa çalışın. Çünki elm almaq, faydalı elm almaq, şərii elm almaq ən faydalı və ən böyük ibadətlərdən sayılır. Və həmçinin Allah yolunda olan cihadın növlərindən sayılır faydalı elm almaq. Və çalışın, elə bir gününüz keçməsin ki, elə bir gününüz ötməsin ki, siz orada nə isə öyrənib və yaxud da nə isə öyrətmiş olmayasınız. Faydasız gün keçirməyin üzərinizdən qəti şəkildə. Və həmçinin çalışın, elm öyrənərkən faydalı elmlərdən yapışın. Faydalı elmlərdən. Çünki doğru elm almaq, faydalı elm almaq bir çox ixtilafın, bir çox mübahisələrin qarşısının almaq üçün ən böyük həllərdən biridir. Həmçinin Allah Taalanın tövsiyəsidir. Peyğəmbər sallallahu əleyhi və səlləmə buyurur ki: "Və qur Rabbi zidni elmə." De, ey Muhammed, ya Rabbi, mənim elmimi artır. Rasulullah sallallahu əleyhi və səlləm dualarından biri budur. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Allahumma inni a'udhu bika min ilmin la yanfa'." Ey Allahım, fayda verməyən elmdən sənə sığınıram. Və bu nəsihətimdə həmçinin, qardaşlar, sizlərə tövsiyə edirəm, qardaşlığı qoruyun və bir-birinizi sevin, bir-birinizi sevməyə çalışın, özünüzə istədiyiniz xeyri başqa qardaşınızla paylaşın və başqa qardaşınıza sevməyə çalışın. Yəni, qardaşlıq sadəcə libasda olmasın, qardaşlıq sadəcə yemək-içmək süfrələrində, toylarda, keflərdə olmasın. Daima qardaş olun, geniş gündə də, dar gündə də, sıxıntıda da daima və bir-birinizin qədrini bilin. Və həmçin tövsiyə edirəm, çalışın aranızı, qardaşlığı pozan, qardaşlığı fəsada uğradan, qardaşlığı parçalayan nə səbəblər varsa hamısından uzaq durun. Hamısından uzaq durun. Çəkinin. Qeybətdir, nəmmamlıqdır, iftira atmaqdır, yalan danışmaqdır, böhtandır. Hamısından uzaq durun, qardaşım. Çalışın bunu etməyəsiniz. Və yaxud da edən insanlara qulaq verməyəsiniz, qulaq asmayasınız. Və həmçinin sizlərə olan tövsiyələrimdən qeyrətli olun. Dinə qarşı qeyrətli olun, İslam'a qarşı qeyrətli olun. Allahın dini tapdalandığı zaman soyuq qəlblə oturmayın. Bizə nə deməyin? Çalışın, əlinizdən gəldiyiniz qədər islah eləyin. Şirkə düşmüş, küfrə düşmüş, bidətə düşmüş, günahın içində boğulmuş, sıxıntısı olan insanlara yardım əl açın.
Və özünü heç vaxt təhqir eləmə ki, mənlik deyil, xeyr. Ola bilsin ki, sənin qəlbində olan ixlasla Allah Taala nə qədər yıxılmış insanları qaldıra, nə qədər günaha düşmüş insanları Allah xilas eləyə və sənin üçün böyük əcr ola. Və həmçinin sizə olan tövsiyələrimdən, qardaşlar, xüsusən Əli Bayramlı qardaşlar, çalışın, dəqiqləşdirməmiş heç bir məlumatı yaymayın. Bugün informasiya vasitələrində, sosial şəbəkələrdə çoxlu yalanlar var. Çoxlu söz söhbətlər gəzir. Çalışın, bu şayələrə uymayın. Hər hansı bir xəbəri eşitdikdə onu təsdiqləməyə çalışın. Və təsdiqlənməmiş heç bir xəbərin yayılmasına vəsilə olmayın. Allah Taala istəyirəm ki, bizləri eşidib faydalardan etsin, həqiqi qardaşlardan etsin və mömin olaraq yaşatsın, huzuruna mömin olaraq köçməyi nəsib eləsin. Son kəlməmiz ilə ilahə illallah, Muhammedun Resulullah kəlməsi nəsib eləsin. Selamun aleyküm və rahmetullahi və bərəkətuhu. İhlasla.com saytı tərəfindən təqdim olundu.